Maraqlı bir sualın izahına baxaq. Aşağıdakı məlumatlar ardıcıl olaraq hansı rayonlar haqqında verilmişdir? İlk öncə rayonlara baxaq. 1. Kəlbəcər, 2. Laçın, 3. Qubadlı, 4. Zəngilan, 5. Cəbrayıl, 6. Füzuli, 9. Xocavənd, 7. Şuşa, 8. Xocalı, 10. Ağdam. Baxaq, ərazisində yerləşən qəsəbə azad edildikdən sonra Şuşa üzərinə hücum üçün əlverişli şərait yaranmışdır. Bu təbii ki, Hadrutdur. Hadrut yerləşir Xocavənddə. Deməli, 9 haqda məlumat var. 9. Azad edilməsi ilə Ağdərə ilə Ağdamı birləşdirən əsas təminat yolu ordumuz nəzarətinə keçdi. Bu Madagizdir. Madagizlər burada göstərilməyib. Azad edilməsi ilə Zəngilan və Qubadlı yurasıdır. Bu Füzulidir. Füzuli 6-dadır. 9-6. Azad edilməsi ilə İranla sərhədimizin böyük hissəsinə dövlət nəzarəti bərpa edildi. Bu, təbii ki, Cəbrayıldır. Tam hissəsi Zəngilan Ağbənd qəsəbəsi. Böyük hissəsi Cəbrayıl. Ona görə olacaq 5, 9, 6, 5. Azad edilməsindən sonra ordumuz Laçın üzərinə hücuma keçdi Qubadlı. Qubadlı da olacaq 3, 9, 6, 5, 3. İndi xəritəyə baxaq. Deməli, 1 Kəlbəcər, 2 Laçın, 3 Qubadlı, 4 Zəngilan, 5 Cəbrayıl. Bu ərazilərimiz Şərqi Zəngəzurdur. Elə xəritə ilə belə tapa bilərik ki, Kəlbəcər, Laçın, Qubadlı, Zəngilan, Cəbrayıl, Şərqi Zəngəzur. Sonra baxırıq Füzuli, sonra Ağcabədi, Tərtər, Bərdə, 7 Şuşa, 8 Xocalı, 10 Ağdam, 9 Xocavənd. Bu ərazilərimiz Qarabağ iqtisadi rayonudur. Bu ərazi Ağcabədi, bu ərazi Bərdə, bu ərazi Tərtər ərazisidir.